Bir dənə roze ilə İstəyən bir tüm məktəblə bastı bura İstəyən bir ağamız Əbəlfəzin adını gətirəsən Ondan rəf zəhmət eləyəm Bir həftədir Zəhra balası Qana batıbdın Nazilə Hüseyin Qanlı biyabanda yatıbdın Bir həftədi Abbas'a dedillərdə qalıbdi Qollar düşüb pərsəmi əllərdə qalıbdi Nə qədər çox istəyirsən Əbəlfəzi uca denən ya Əbəlfəz Bəh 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 Hara yara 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 Bir həftədi Zəhra qızının qardaşı yoxdi Qardaşlar məktəldə qalıb yoldaşı yoxdi Abbasın əli yoxdi, Hüseynin başı yoxdi Aşıqların əzası qalıb qan arasında Atlar əyağı adda biyaban arasında Cənab ay Hacı Qulizadə, ay Məzzin aşıqlar Həzrəti Zəhra yek ətri behişli danşıdən Peyğəmbər qirami İslami fərmudən Enni əşimmu رائحت الجنان من صدر الفاطمه من عطر بهشت رو از سینه فاطمه استشمام میکنم این عطر دوام داشت تا اون موقع که مولا علی بدن فاطمه زهرا سلام الله علیها رو در بقیع دفن کرد دیگه این عطر رو کسی استشمام نکرد تا 30 سال بعد تو کربلا دو جای این عطر رو استشمام کردن ایچی یه ده بو عطر استشمام ایلنده کربلا بیری بلیسی ساچانه دی ای کربلانی گرنر ای قتلگاه گرنر Adam indi də qətlgahə gedən dedi Allah kəş elə canım burda çıxab ədənim Ötürdü Vəxti insan bir qətlgahə ziyarət mikone Mige xodaya kaş inca bemirəm Dige xaric nəşəm Zeynəb gəl diyor çıxır yerə Daşları o ənbiyan elədi Elə bir yol dedi Hüseyin Dünən gün orta çağı düşmüsən yüzünüzdə Bəh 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 Fəqət neçə ləhzə istəyəm am əhzərində olam Axan Hüseyin dünən gün orta çağı Düşmüsən yüzün üstdən Kinə düzəlməmsən qanlı səddəqahınlən Yəqin dünən gecə gəlmişdi yanı və zəhra Nənəmin ətri gəldi Nənəmin ətri gəlir, qanlı gətri qahınlən, ay qardaş Yəki ummuq ətri zəhranı istişmam kərdən Yəki əmməqdi əbə Abdillah ummət sər cənazi əbəlfəz İncə məktəbul əbbasıha Elə ki gəldi əbəlfəz balinə Elə bir yol dedi, barikəllah əbbas Qardaş neynəyib sən, nənəmin ətri gəlir Zəhra gəldi Kərbəlaya, nə vaxt gəldi Əbəlfəz addan yıxılanda qollarını açdı Əbbas Allah sənə rəhmət eləsin mərhumun zəvi Dedi Əbbas, sən də mənim oğlumsan Oğul qədrübi billəm Zər qiyməti yaxşı bilinər zərgər əlində Qardaş de Hüseynə Dili və Fatimə qurban olur Əbəlfə çağır qardaşın gəlsin Görün bu cəmatda bir hal var günləri Beynəl hətmən özürdü Hətmən bir qol əbəlfəzli halım vardı Gördülər Abbas yüzüm dolandırdı xeymələrə Yıxıldı zəqqa yerə Baş yaran
xaliqan gəlir. Yıxıldı səhqa yerə, yıxıldı səhqa yerə. O səslənir, o səslənir. Həndədə oxvara. Ya Hüseyin, ya Allar, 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 ya Sən gəl. Bir də, bir də, bir də, ya Gəl haraya. Bəh, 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 bəh. Gəldi Zəhra nənəm. Haradasan? Bir dənə də deyəcəyəm, amma axırda beyad dəstay boride yəbən fəz. Bayad həmə dəstaşını bəbərəm bala. امشب از عزت عباس بگیرن هرچی میخوان. مریضارم دعا کن، یاد کن شهدای عزیزمونو، امام شهدا و همچنین مدافعان حرمم یاد کن. همون دعای لیخ برده انشالله اول فز همون یال دولی یولا سالا. گزل آقام از آقام بار ره دست از آقام Ürəyində sözüm var əbəlfəzə deməqə. Gözəl ağam, öz ağam, var ürəkdə söz ağam. Mən sənsiz dözəm miyəm, sən bu dərdədim zağam. Heydər pənəllərə vırdı düşmən göz ağam. Axtarardım bu hali, hər gecə gündüm zağam. Vay mənə, vay rubabə, vay. Bir də, bir də, vay. Nə, vay rubabə, vay mənə. Su yolu gözləmə, gözlərim qurban. Hala dəstər o biyər bala. Ya Hüseyin, gəl haraya. Bir də qurban olum sənə. Ya Hüseyin, gəl haraya. Gəldi Zəhra nənəm. Hardasan xurşid mən, be zərrəyə xaki nəzar kün. دنیای بی فروغ مرا فر ستار کن. سوگند می دهم به تن پار پارت، پرونده گناه مرا پار پار کن. علی لعنت الله علی القوم الظالمین، وسيعلم الذين ظلموا أي منقلب ينقلبون. شادي أرواح طيب شهداء الإسلام، روح ملكوتي امام شهدا، روح با عظمت حضرت ابی عبدالله و یاران و انصارش، همچنین سلامتی رهبر معظم خوشنودی آقای امام زمان و عزیزم جناب آقای حجای جوادی که از محضرشون استفاده بکنیم، و عزیزانی که این مجلس نورانی و روحانی رو ترتیب دادن، شهردار محترم حجای ناصری، جناب حجای گلی‌زاده عزیز، بسیاری عزیزان، عزیزان که تو مکتب العباس زحمت میکشن، حجای معزن بزرگوار، جناب حجزمای محمودی و سایر بزرگواران، سلامتیشون اجماعا یک صلوات امام زمان پسند.